Salam əziz 11-ci sinif şagirdləri. Bu gün kainat tədris mərkəzinin ilk buraxılış sınağı keçirilmişdir. Gəlin həmin suallara baxaq. 8 dilim tort 1 qrup uşaq arasında paylaşıldılır. Hər uşağa bir dilimin yarısı düşərsə, yəni 1/2-si düşərsə, qrupda neçə uşaq var? Deməli, əgər tortu 8 dilimə böləblərsə, deməli 1 dilim tort, məsələn, Bir dilim tort neçədir? 8d 1dir. Niyə? Çünki tortu 8 yerə bölüblər, onda hər dilim 8d 1 hissə deməkdir. Daha sonra hər uşağa bir dilimin 1/2 hissəsini veriblər. Yəni 1/2 hissəsi odur ki, yenidən bu tortu yarıya bölüblər. 1/2 hissəsini tapmaq 2-yə bölmək və ya 1/2-ə vurmaq deməkdir. Bu da 16-da 1 Deməli hər uşaq 16-da 1 hissə düşübsə, deməli qrupda neçə uşaq var? 16 uşaq var. Yəni cavab A variant. Növbəti sual: Cədvəldəki ədədlərin neçə faizi mürəkkəb ədəddir? Mürəkkəb ədədlər hansı ədədlərə deyilir? 3 və daha artıq bölən olan ədədlərə deyilir. Sadə ədədlər isə 2-dən, daha doğrusu, 1 yalnız özünə və 1-ə bölünən ədədlərdir. Mürəkkəb ədətlərə baxaq. 23 sadədir, çünki 1-ə və özünə bölünür. 4 mürəkkəbdir. 15 mürəkkəbdir. 1 nə sadədir, nə mürəkkəb. 41 sadədir. 6 mürəkkəbdir. 19 sadədir, 29 sadə, 30 mürəkkəbdir. Deməli, neçədən mürəkkəb ədədlərimiz var? 4 dənə. 4-ü bölürəm. Ümumi neçədən burda ədəd var? 10 dənə. Ona vururam 102-nin faiz nisbəti. Burda da ixtisarlar aparırıq 40%. Deməli 40% imiş. Daha sonra qarşılıqlı tərs ədədlər cütünü göstərək. Qarşılıqlı tərs ədədlər uşaqlar hansı ədədlərdir? Hasili 1-ə bərabər olan ədədlərdir. Məsələn 3-ün tərsi nədir? 1/3. Və bunların hasili həmişə neçəyə bərabər olmalıdır? 1-ə. Məsələn verib burda 2/5. İndi variantlar burda yaxşı görmürəm çünki testdə çox kiçik yazılıb. Məsələn A variantında. Verib 2/5, o biri isə -5/2-dir. Düzdür, bunların hasili neçə bərabərdir? Bunların hasili -1-ə bərabərdir. Ancaq biz qayda olaraq dedik ki, hasili 1-ə bərabər olan ədədlər, deməli -1 olanlar qarşılıqlı tərs deyil. Bu getdi. 0.2 ilə 1/5 0.2 vurulsun 1/5 neçə eləyəcək uşaqlar? 0.2 ikisidə 0.2-dir, 0.4 eləyəcək. Deməli B variantı da deyil. C variantında 0.4-də 3-ü mən 1/3 kimi yətsəm, bu da 3-dür. Təsadüfən oldu. 3-ü 3-ə 1/3-ə vuran da cavab elədi 1. Deməli burada düzgün cavab C variantı olmalıdır. Daha sonra bizə deyir aşağıdakı kəsrlərdən neçəsini sonlu onluq kəsr kimi göstərmək olar? Uşaqlar, sonlu onluq kəsrlər odur ki, məxrəci yalnız 2-yə və 5-ə, daha doğrusu 2 və 5-in vuruqlarından ibarət olmalıdır. Məsələn, verilib bizə 18/1. Daha sonra verilib 32-də, indi məndə yaxşı görmürəm. 32-də 3dür ya da 8-dir, onsu bir önəmi yoxdur. 48-də 6-dır. Sonra 45-də 3-dür və 90-da 4'dür. Bunlardan hansı e, sonludur, bunu tapmalıyıq. Deməli, məxrəci yalnız hər hansı nöyün vurruqlarıdır. 2 və 9 var burda. 9-un vurruqlarıdır. 32-də 9-u 3*3 kimi yazıram. 32 beş -də, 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 dənə 2-nin hasilidir. Deməli, 32-nin özü olar, çünki yalnız 2-lərdən ibarətdir. 48-də ixtisar edəcəm, eləyəcək 8-də 1. 8-in vuruqları ancaq 2-dir. Ona görə 48-də 6-nı da götürəcəm. 45-də bunlar ixtisar gedir. 15-də 1. Vuruqları 3 və 5-dir. 3 burada qoymur bu sonlu olsun. 90-ı isə 2-yə bölsəm 45-də 2. 45-in vuruqlarının içində 3 var. O da yalnız 2-lər deyil. Deməli yalnız 2 və 5-in vuruqları olmalı idi. Burada isə düzgün cavab olməyəcək D variantı. Mütləq ixtisara da fikir verin, çünki bəzən 48-də görürsüz 3 3 vurğulu var. Belə görünür, amma ixtisara getdikdən sonra 8-də 1, yəni o 3 ortada ixtisar getdi deyə qalmadı. İxtisar eləyib daha sonra sonlu və ya sonsuz olduğunu axtara bilərsiz. Keçək 35-ci suala. Deməli, 7.5 hissəsinin tam hissəsi kəsr hissəsindən neçə dəfə çoxdur? 7.5-in tam və kəsr İsəsin tapaq hər bir ədəd tamdan və kəsrdən ibarətdir. Deməli onun tam hissəsi 7-dir. Ədəddən tam hissəni çıxanda yerdə qaldı 0.5, bu da onun kəsr hissəsidir. Tam hissəsi kəsr hissəsindən neçə dəfə çoxdur? Tam hissəni bölməliyəm kəsr hissəyə. Yəni 7-ni bölürəm 0.5-ə. Bu da neçə eləcək? 14. Çünki 2-də 1-ə bölmək 2-yə vurmaq deməkdir. Onu düzgün cavab D variantı olacaq. Sonra növbəti sualımız 36-dan A və B, daha doğrusu A 16, burada yer var onunsa. 16 və B uyğun olaraq 2:4:5 nisbətində olarsa, B-A fərqini tapın. Deməli A-mız neçəyə bərabərdir? Uyğun olaraq 2k-ya. 16 uyğun olaraq 4k-ya. B isə bərabərdir 5k-ya. Deməli mən burdan k-nı tapa bilirəm. k bərabərdir 16-nı 4-ə bölsəm 4-ə. Və digər ədədləri tapıram. 4 dəfə 2 isə 8, 5 dəfə 4 20. Ümumiyyətlə nisbət görəndə mütənasiblikdir və həmişə yanına k yazmağa çalışırıq. Çünki hər də k-lara ixtisar gedib sanki. B-a, yəni 20-dən çıxıram 8-i, burada da cavab olacaq 12. Yəni E variant. 37-ci sual. Deməli, verilmiş ədədin saatə bölənlərin cəmini istəyir. 33-ün bölənləri neçədir uşaqlar? 3 və 11. 45-in bölənləri isə 5 vuruqlusun 9 kimi yazıram, 9-u isə 3 vuruq 3 kimi yazıram. Deməli, N ədədinin vuruqları 3, 11, 5, 3, 3-dür və mənə deyir ki, sadə bölənlərinin cəmini tap. Deməli 3 + 11 + 5. E, bu da eləyəcək 16, 19. Deməli cavab D variantı. Sonra Aysel qələmlərinin 1/3-ünü Aidana Qalan qələmlərinin 1/2-ni Tərlana verdikdən sonra 15 qələmi qaldı. Deməli, Aysel əldəki e, x sənə qələmi var. O qələmlərinin nə qədərini Aidana verir? Aidana 1/3 hissəsini verir. Yəni bu x-ın 1/3-ni, 1/3 x-ını götürür, verir Aidana. Aidana olur 1/3 x-də nə qələm? özündə olur 3/2x -də dənə qələm. Sonra qalan qələmlərinin özündə nə qədər qal qal hal hazırda 3/2x. Qalan qələmlərinin 1/2-sini Tərlana verdi. Deməli Tərlana 3/2x-ın 1/2 hissəsini. Burda da 1/2-lər getdi, 1/3x-ını Tərlana verib. Təzədən özündə 1/3x-ı çıxıram, yerdə qaldı 1/3x qələmi var. Digər yerdə 15 qələm var o bərabərdir 15-ə. X-umuz eləyəcək, 1/3 hissəsi 15 olan ədəd neçə bərabərdir 45-ə. Derəcək 45. Yəni cavab burada da E variantıdır. Daha sonra çoxluqlar. Deməli, A çoxluğunun elementlərinin B çoxluğunun elementlərinin nisbəti üçün 5-dir. Gəlin belə yazaq. Ven diaqramlarımı, daha doğrusu, Ven dairələrimi çəkirəm. Bu A-dır. Ümumiyyətlə həmişə çoxluqlar üzərində məsələlərə aid tapşırıq işləyəndə həmişə dairələrinizi çəkin. Ortaya nə yazıram? Həmşə kəsişmə yazıram. Birləşmə də budur. Və mənim bir düsturum var. Kəsişmə ümumiyyətlə nA + nB - nə? Kəsişmənin elementləri n A kəsişmə B = birləşmənin elementlərinə. Bu saxlayıram yerində. İndi qaydıram şərtdə. Ümumiyyətlə həmişə bunu şablon kimi qeyd edirsiniz, daha sonra davam edirik. Verilib bizə A-nın elementlərinin B-nin elementlərinə nisbəti 3k:5k. Deməli A-ya yazıram 3k, B-yə yazıram 5k. Birləşməyə verilib 29. Kəsişmə də verilib 3. İndi baxın Düsturda gətirib yerinə yazacağam. A-nın yerinə 3k, B-nin yerinə 5k çıxılsın. 3 bərabərdir birləşmənin elementləri 29-a. 8k bərabərdir 32-yə. k bərabərdir 4-ə. k-nı tapdıqdan sonra bizə deyir ki, A-minus B fərqini tap. Gəlin qaydayaq. k-nı 4 tapdım, düzdürümü? Dübə qayıdıram. A-nı vururam 3-ə. Daha doğrusu 3k 12 5k 10 20. Eee, mənə deyir ki, a-b fərqini tap. A-b fərqi odur ki, yalnız a-da olanlar. 12 elementi var a-nın, 3 dənəsi ortaqdır, b-də də var. Yalnız a-nın 12-3 dənə elementi var. Bu da cavab 9. Deməli, burada e variant olmamalı. Sonra düzbucaqlının Enini 30%, faiz, uzunluğunu 20% artırdıqda sahəsi necə dəyişir? Məsələn, düzbucaqlım olsun. Eni A, uzunluğu B olsun. Bunun sahəsi necə hesablanır? S = A * B-yə. Bizə deyir ki, düzbucaqlının enini 30% artırdılar. Yəni oldu nə qədər? 30-dur. 100-ün üzərinə 30 gəldik. Neçə elədi 130. Bunu da çevirirəm ədədə. 130% də 1.3 deməkdir. Deməli a-nı 30% artırmaq 1.3-ə vurmaq deməkdir. Sonra uzunluğunu 20% artırdılar. 100-ün üzərinə 20 gəlirəm. Və elədi 120. Bunu da çevirəm ədədə 1.2. Deməli mənim ə, uzunluğum əvvəl b idisə, indi oldu 1.2b. Sahəni hesablayaq. Ee 13 1.3a vurulsun 1.2b-yə. Bu da eləyəcək e, 156 eləyir. 156 desəsən, iki dənə də vergül çəkirəm. ab. İndi baxın. Əvvəlki sahəm neçə faiz sayılırdısa, 100 idisə, bütöv əvvəlki vəziyyət. İndi 1 tam % 56 eləyəcək 156 faizi 100-ə vururam. Deməli əvvəl 100 idi, oldu 156. Neçə faiz dəyişir? Ümumiyyətlə neçə faiz dəyişir? Neçə faiz azalır, artar cümlələri olanda biz həmişə sonrakından əvvəlkini çıxırıq. Deməli burada da 156-dan çıxıram 100-ü. Cavab 56%. Faiz. Yəni C variantı. Növbəti sual bunun üzərində işləyək. Deməli burada paralel düz xəttlər verilib, hansı paraleldir? A B C D E F yəyə paraleldir. B F-ə isə D C paraleldir və mənə deyir ki, B F təm böləndir. Təm böləndirsə bu bucaq bu bucağa bərabərdir. İndi gəlin C D E bucağını tapaq. C D E bu bucağı tapaq. Bun üçün B bucağını uzat, B tərəfini daha doğrusu B-dən uzatdım. O sonsuzda AB-d-yə paralleldir, onun uzantısı da parallel olacaq. Sonra bu buna bərabərdir. Və mən görürəm ki, paralel düz xətlərdir və bu hissə necə bucaqlardır? Bir tərəfli bucaqlardır. 120 ilə bu olacaq 60. Daxili bir tərəfli bucaqların cəmi 180. Bu 60dusa bu da 60dır. Onda yerdə qaldı 180-ə tamamlamaq üçün 60 60 180-dən 120-ni cəmlə 120-ni çıxanda elə 60. İndi gəlin bu bucağı tapaq. E, Mədə belə bir qaydamız var idi. Əgər bu bucaq alfa, bu bucaq beta, ortadakı bucaq xdsa, x bu alfa ilə beta ilə həmişə cəminə bərabərdir. Yəni burada da 120 60-la neçənin cəmi də deməli bu da 60 imiş ki, bunların cəmi 120 oldu. Cavab E variant. Daha sonra 5 və 150 ədədləri arasında 4-ə qalıqsız bölünən ədədlərin sayını yazın deyir. 5-ə bölün, daha doğrusu 5-dən sonra 4-ə bölünən ədəd 8-dir. 12-dir. Və sarə və ən sonuncu ədədimiz 148. 4-ə bölünən. Bunların sayını tapmaq üçün 4-ə bölünən e, düz indi siz bunu ədədi silsilənlə edə bilərsiniz, amma e, bəziləri hələ ədədi silsilməyənsə keçmədiyin üçün bu üsul onun üçün çətin gələr. O görə nə edirik? Sonuncu ədəddən əvvəlki əvvəlki ədədi çıxıram 148-dən. Xuram 8-i bölürəm 2-yə, 4-ə. Hansı ki, neçə-neçə artırdısa. Daha doğrusu, neçəyə bölməni axtarıramsa. Sütünə gəlirəm 1-i. Bu da bərabərdir 148-dən 8 çıxanda 140, 4-ə böləndə 35, üstünə 1 gəldəndə 36. Bu özü bir düsturdur. Cavab D variant. Növbəti 43. E, 43-cü sualda ədədlə oxunda qeyd olunmuş A və B ədədləri aşağıdakılardan hansı ola bilər? A ədədi baxıram ki, -2 ilə -1 arasındadır. Baxıram. Deməli mənfi ədədlərin içərisindən axtaracağam. C variantı olmaz. Mənfi ola bilər. Mənfi -1 tam nə qədər eləyir? Yox, elə Cdir. Bu da 2 ilə 3-dür. Doğrudan da 8-imiz isə 2 ilə 3-ün arasındadır. Cavab C variantı olacaq. Eee, x qalıqlı bölməsi x-in ən böyük qiymətinə əsasən y-i tapın. Deməli, y bölünsün 17, qalıqda 3, qalıqda x, qismətdə 3-dür. X-in ən böyük qiyməti alması üçün eee, daha doğrusu x-in ən böyük qiymətinə əsasən y-i tapın. Y-i ən böyük olması üçün x-in ən böyük olması lazımdır. Və biz bilirik ki, qalıqlı bölmə əməlində qalıq həmişə böləndən kiçik olmalıdır. Deməli, bizim x-ımızın ən böyük qiyməti 16 ola bilər. y-i tapıram. Böləndən bərabərdir. Böləni, yəni 17-ni vururam qismətə. Üzərinə gəlirəm 16-nı. Bu da 51 üstünə də gələndə 1667. Daha sonra 45-ci sual modula aid bir sualdır. İndi isə burada kiçik düşüb, mən yazacağam. A-mız -2.1-dir, B-miz -4-dür, C-miz isə 0.77-dir. 5 moduldə A vurulsun 3.3 moduldə B bölünsün moduldə C-yə. O da bərabərdir. 5 vurulsun. Modlanın yerinə müsbət 2.1 yazacam. Sonra 3.3 yerində qalır. B-nin də yerinə müsbət 4 yazdım, bölcüyüm 0.77-ni. Virgüldən sonra 2 rəqəmim var, yuxarıda da virgüldən sonra hər rəqəmi çəkirəm. Bu 21 33. Elə bir şey yuxarını da 100-ə vurdum, aşağıını da 100-ə vurdum, vergüllərdən ə kəsri azad elədim. Daha sonra 77 ilə 33 ikisi də 11-ə ixtisar gedir. 3 burada 7 burada. 7-nin özü də 21-lə ixtisar gedir. 3 burada 1 burada. İndi nə qaldı? 5, 3, 3 və 4. 5 dəfə 4 20, 3 dəfə 3 9. 9-u 20-yə vuran da cavab elədi 180. Deməli, burada cavab 180-dir. Sonra 46-cı sual. Bizə deyir ki, sxema əsasən a-nın mümkün qiymətlərinin cəmini tapın. 3/a düzgün kəsridir. Düzgün kəsri nədir? Yəni surəti məxrəcindən kiçik olmalıdır. Deməli a 4-dən başlamalıdır. 4, 5, 6 vəsailə. Və mənə deyir ki, 9/a düzgün olmayan kəsridir. Yəni a Neçədən başlamalıdır? 1-dən 9-a qədər ədədlər olmalı. 9 özü də daxildir və bu da 4-dən başlayır. Deməli, hardısı 4, 5, 6, 7, 8, 9. A-nın mümkün qiymətlərini istəyir. Deməli, 13, 13, 13, 3-dən 39. Sonra 47-ci sual. Beyni məhsullarlıqla işləyən şərhlə 36 fərhlə 36 fərhlə işi 9 günə yerinə yetirir. Fərhələrin sayı 25% azaldı. Deməli 36-nın 25%-ni tapıram, yəni dörddə bir hissəsi eləyəcək 9. Azaldısa 36-dan 9-u çıxıram. 27 fərhlə. 27 fərhlə işi neçə günə yerinə yetirir? Tərs mütənasiblik mükəmməllərə aiddir. Çünki daha çox fəhlə daha e, tez işi bitirər, daha az fəhlə daha gec bitirər. Qarşı-qarşıya vururam, düzbütərs mütəna mütənasiblikdir. 36 vurulsun 9 bərabərdir 27 vurulsun x-ə. Burdan da x-i tapmaq üçün hər tərəfi e, 9 ixtisar eləyirəm. 3 burada, 4 burada. Burada da 3-nə də bunu ixtisar elədim. 3 burada, 1 burada x = 12. Sonra A və B natural ədədləri üçün AA * BB = 968-də A və B cəminin ən böyük qiymətini tapın. AA 11A deməkdir, çünki 10 a ilə A-nın cəmidir. BB 11B-dir. = 968-ə AB hasilimiz = 968-i bölürəm 11-ə. 8 dəfə 88, 8 8 8. Deməli cavab oldu 88. Hasil 88 elik ədədlər yazım. Bu mənim üçün A-dır, bu mənim üçün B-dir. 88 elik ədədlər 1-lə 88, sonra 2-ilə 44, sonra 4-lə 22 Nə bilim 8 ilə 11. İndi gəlin bu ədədlərin cəmini tapaq. İndi davam eləyə bilər. İndi bunların cəmi 89, bunların cəmi 46, deməli ən böyük bunların cəmi 26-çı azalır. Ən böyük neçə imiş elə 89 imiş. Diaqramda 50-ci suala baxırıq. Ədədin sadə vuruqları və sayları verilmişdir. Bu ədədin tam bölənlərinin sayını tapın. Deməli, 2-nin vuruqları var, 5-in vuruqları və 7-nin vuruqları bu, bu cərgədə də onların sayıdır. 2-nin neçə dənədir 2-dən? Deməli, a ədədimiz 2-dən 3 dənədir, 2 üstdə 3, 5-dən 5 dənədir, 7-dən isə 2 dənədir. Natural bölənlər, tam bölənlərinin sayı, natural bölənlərin sayının 2 qatıdır. Əvvəlcə natural bölənlərini tapaq. Natural bölənlər, qüvətlərin üzərinə 1 əlavə edirəm. 3-ün üstünə 1 gəlirəm. 5-ün üstünə 1 gəlirəm, 2-nin üstünə 1 gəlirəm. Bərabərli 4, 6 və 3. Bu da nə etəcək? 4 dəfə 4 dəfə 6, 24, 72. E, görürəm burada düzmü yazmışam. 2-dən 3 dənədir, 5-dən 5 dənədir, 7-dən 2 dənədir. 3-ün üstünə 1 gəldim. 4, 6 və 3. Hasillərini tapıram, 72. 24 72. E, natur, tam say, natural tam bölənlərinin sayı, natural bölününlərin 2 qatıdır. 72-ni vururam 2-yə, 144. Tamam eləyək. Elir Venn diaqramında A və B çoxluqların kəsişməsində elementlərin ədədi ortası verilmişdir. 5 ədədi ortası 5-dir. Deməli, A və B çoxluqların kəsişməsi verilib. Bunun element ortada verilib 2, A 7. 3 dənə elementin ədədi ortası 5 verilib. Onda bu nə deməkdir? Həmin bu 3 elementi, 2-ni, A-nı və 7-ni toplayıblar, bölüblər 3-ə. Cavab elib 5. Bu dəliyecək 9, 3-ü də 5-ə vururam 15. A bərabərdir 15-dən 9-u çıxıram. 6. Deməli a-mız 6-dır. Daha sonra mənə deyir ki, birləşməsində birləşmə bütün elementlər götürülür. Ədəd ortası 7-dir. Gəlin görək neçə ədədimiz var? 3, 6, 7 dənə. Deməli, bunların cəmini gəlin yazaq. Ədədlərimizin cəmi 4 17 üstəg 5^2 artıq a-nın qiymətini bilirəm 67^8. Bölürəm bunu neçə sayına? 7 dənə ədəddir, bərabərdir 7-yə. 7 dəfə 7 = 49. 5^ gəl. indi gəlin bədətləri toplayaq. 4 ilə 17-nin cəmi 21, 23, 29. 29-un üstünə 15 gəlirəm. 4 44. Demə bu 44-dür. Bərabərdir cavab 49-a 7 dəfə 7, b elədi 5. Deməli b bizdə b biz isə 5 imiş. Daha sonra 52-ci sualda Cərvəldəki məlumatlardan istifadə edərək malın maya dəyərini müəyyən edin. Deməli mənə deyir ki, malın maya dəyəri 3b üzeri 2-dir. Satış qiyməti 4b gəl, + 3d qazandısa 35%-dir. Deməli, malımızın əvvəlki qiyməti neçə faiz imiş? 100% yəni 3b + 2 100% imiş. 4b + 3 isə 35% imiş. Yəni 35% qazançla, yəni 135 imiş. Çarpaz vuraq həll eləyək. 3/5 * 2 * 135 = 100 * 4/5^3. 5-ə ixtisar eləsəm, nəçə qalar? 27, 5-ə bölsəm 25. 20, 5-ə bölürəm. 20. Aha, 5 düzmü böldüm? 5 dəfə 7 35 düzdür. İndi gəlin bunu İmətlərzələri açıram. 27-ni 3-ə vurduqda 81b + 54 = 20-ni içəri vurduqda 85 + 60. 81-dən 80 çıxanda elə 1 dənə b, 60-dan 64 çıxanda elə 6. Deməli b-miz 6-dır. Nə istirir məndən? Malın maya dəyərini müəyyən et. Malın maya dəyəri 3b + 2 idi. 3/5 + 2-dir. B-nin də qiyməti 6-dır. Gətirdim, qoydum. Yerində cavab belədir: 20. Növbəti sual. Deməli, 6 nöqtənin əmələ gətirdiyi parçaların sayı şu xalların sayının neçə faiz çoxdur? 6 dənə nöqtənin əmələ gətirdiyi parçalar n vurulsun n-1 bölünsün 2 düsturu ilə tapılır. Bu da eləyəcək: 6 vurulsun 5 bölünsün 2. n-in yerinə 6 qoyduq də elədi 15 dənə. Şualların sayı 2-nə düsturla tapılır. 6-nın kəvrində 12. Bizə deyir ki, bu parçaların sayı, şualların sayından neçə faiz çoxdur? 15-i bölürəm. 12-ə vururam 100-ə. 3-ə <laughs> ixtisar edəsəm 5 4. Burada da ixtisar edəsim 25 125 faiz elədi. Deməli, mənə deyir ki, neçə faiz çoxdur? Deməli, 25 faiz çoxdur ki, E 125 faizdir 15 12-nin. Ondan da 100-ü çıxanda 25 faiz çoxdur. Əgər mənə desəydilər ki, neçə faizdir? E onda 125 götürərəm, amma məndən neçə faiz çox olduğunu soruşduquna görə çıxmalıyam. Sonra uyğun tərəfləri perpendikulyar olan bucaqlar verilib. Gəlin onların xassəsini yədimizə salaq. Deməli, uyğun tərəfləri Perpendikulyar olan bucaqlar ya bir-birlərinə bərabərlər, yəni alfa bərabər ola bilər 5-dir. Gətirək burada yerinə qoyaq. Alfa betti bərabərdirsə, onda yazacağam alfa / 2 alfa = 240-a. 3 alfa 240dsa, alfa eləyəcək nə qədər? 80-a. Beta da 80-dir. Digər haldır. İkinci halda ola bilər ki, alfa və betdanın cəmi 180 olsun. Onda Biz alfa + 2 beta = 240. Tərəf-tərəfə aşağıdakı tənlikdən yuxarıdakını çıxaram. Çıxanda alfalar gedər, 2 beta-dan beta çıxanda beta, 240-dan 180 çıxanda 60. Deməli bettamız ya 60-dır ya 80. Bizdən də bunların cəmini istəyir, cavab 140. Sonra 155 ədədini ə 2 3 5 ədədləri ilə tərs mütənasib hissələrə bölünmüşdür. Deməli mən 155-i 1/2, 1/3 və 1/5 ədədləri ilə tərs mütənasib hissələrə ayırıram. Bərabərdirəm 155-ə. Topduram ortaq məxrəc bunlara 30-dur. 6 30 kadrı. 30-u 2-yə böləndə 10, 32-yə böləndə 15. 32 33-ə böləndə 10, 35-ə böləndə 6. Bərabər 155-ə topladım bunları, eləyəcək 25, 31k = 155 v olsun 30-a. İxtisar ilə isəm 5 qalır, k oldu 150. Bizə isə böyük ədədi istəyir, gəlin tapaq. Əvvəlcə 1/k-nı tapıram. Sonra 1/3k-nı, sonra isə 4/5k-nı. Deməli 150-ni 2-yə vuranda 75, 1/3-ə vuranda 150-ni 50, 1/5-ə vuranda 30. Və məndən böyük ədədlə kiçik ədədin fərqini istəyir. Böyük ədədim 75, kiçik ədədim 30. Bunların da fərqi eləyəcək 45. Bu qədər uşaqlar, növbəti sınaqlarda görüşərək. Sağ olun.